Ötən gün akşam saatlerinde Daşkəsəndə dolu, şiddetli küləklə müşahidə olunan leysan yağış ciddi fəsadlara yol açıb. Çaylara gələn sel rayonun Çanaqçı, Alaxançalı, Suqovuşan ve Almalı kəndləri arasında bir sıra fəsadlar törədib. Şəkidə de şiddetli küləklə müşahidə olunan leysan bir sıra problemler yaradıb. Daşkəsəndə çaylara gələn sel rayonun Çanaqçı, Qaraqullar, Alaxançalı, Suqovuşan və Almalı kəndləri ərazisində körpüləri dağıdıb. Həmin kəndlərin rayon mərkəzi ilə əlaqəsi tamamilə kəsilib. Kənd daxili və kənd arası avtomobil yollarının böyük hissəsi sıradan çıxaraq yararsız vəziyyətə düşüb. 4 avtomobili və 2 kənd arası işləyən avtobusu da sel aparıb. 4 kənddə elektrik dirəklərinin aşması nəticəsində elektrik enerjisinin təchizatı dayandırılıb. Əkin sahələrinə arıçılığı və malqarıya ciddi ziyan dəyib. Buranın oranın ardasa bir 80 metr, 90 metr məsafəsi var. Haradasa bir 5 metr yüksəklikdə gəlirdi. Bir baraca davam eləsəydi, bəlkə də Alxan çalarkən 90%-ni apara bilərdi o sel. Kəndə o meşədən yuxarı hissədən gələn 2 dənə su xəttimizdə yenə apardı. Şıx dirəklər tamam yararsızdı, xəttlər qırılıb. Çanaqçı kəndinin ərazisinə gələn güclü sel zamanı burada yaşayan sakinlərin fərdi təsərrüfatına ciddi ziyan dəyib. Eyni zamanda onu da qeyd edim ki, rayon mərkəzi ilə kəndi birləşdirən yeganə körpü də sel zamanı uçub. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Bir bizim bu körpümüzü, bir də körpümüzün biri əx çayda olur. Bu iki körpüdən biri düzəlsin. Vay biz de rahat yolumuzu, gediş-gelişimizi bilək. Daşkəsən rayon icra hakimiyyətindən bildirilib ki, dəymiş ziyanın həcminin müəyyənləşdirilməsi üçün komissiya yaradılıb, müvafiq işlər görülür. Şəkidə də güclü küləklə müşahidə olunan leysan yağış yağıb. Leysan əsasən rayonun Ucuqar Baş Küncüt kəndində bir sıra fəsadlar törədib. Kəndin ərazisindən keçən qara çayda daşqın əmələ gəlib. Nəticədə kənd daxili yollar yararsız vəziyyətə düşüb. Elektrik, qaz və su təsərrüfatına ziyan dəyib. Bununla yanaşı təsərrüfatlara da ziyan dəyib. Bostan tərəvəz sahələri su altında qalıb. Rayon icra hakimiyyətindən bildirilib ki, adiyyatı qurumlar əraziyə cəlb olunub, fəsadların aralıdan qaldırılması istiqamətində iş görülür. Mədinə Niknəcət, Saadət Ayazqızı, Hacı Ömər İsayev, ATV Xəbər.